Müdafiə Nazirliyindən indicə təcili açıqlama gəldi. Hücum əmri verildi. Erməni şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Kəlbəcər rayonu istiqamətində mövqelərimiz iri çaplı silahlardan atəşə tutulub. Aprelin 30-u saat 20:55-də Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun yuxarı Şorcu yaşayış məntəqəsində yerləşən mövqelərindən, Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsində yerləşən Azərbaycan ordusunun mövqelərini iri çaplı silahlardan atəşə tutub. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Şəxsi heyət və texnikamızda itki yoxdur. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Sizə Arıçı Vidadinin Astara Leylik dağlarından yığılan 100% təmiz balını təklif edirik. 3 kilo alana 1 kilo hədiyə. Təmiz çıxmasa pulunuz 2 qat geri ödəniləcək.